Dost Sinema. Aziz dinleyiciler, hazırda bizimle telefon hattında Caspian Media Holding'in tesisçisi ve rehberi, Nazik Mətləb filminin baş prodüseri Hüseyin Cavadzadədir. Hüseyin müəllim, hər vaxtınız xeyir. Çox sağ olun. Hüseyin müəllim, nə üçün böyük yazıçımız Mir Cəlalın bu əsərinə müraciət etdi? Ümumiyyətlə gəlin, filmin yaranmasından danışaq. İlk növbədə söyləyəm ki, bu bizim komandanın, Caspian Media Group'un Mir Cəlal yaradıcılığına ilk müraciəti deyil. Bundan öncə müəllifin Kəmtərovlar ailəsi hekayəsinin motivləri əsasında iki adadan film çəkilib, hansı ki Çində, Avstriyada, Parisdə, Qazaxıstanda, Gürcüstanda və s. nümayiş olunub. Beləcə də bir neçə festivalda Grand Prix və digər belə deyə, mötəbər mükafatları alıb. Bu qısa metrajlı film idi, amma mən düşünürəm ki, Mir Cəlal yaradıcılığını böyük kinoda göstərmək də məqsədə uyğun olardı. Ona görə də müəllifin insanlıq fəlsəfəsi və Nazim Mətləb hekayələrinin motivləri əsasında Nazim Mətləb filmini ərsəyə gətirdik. İstehsalat prosesi, çəkilişlərin harada aparılması, yəni bu barədə istərdik dinləyicilərimizə geniş məlumat verəsiz. İstehsalat prosesi film pandemiyadan öncəki periodda çəkilib, 2019-cu ildə çəkilib. Çəkilişlər əksərən Bakı ərazisində aparılıb və filmdə baş rolları əməkdar artist Gülzar Qurbanova, çox tanınmış bir azərbaycanlı model Rüstəm Cəbrayılov ifa edib. Bundan başqa aktyorlardan yenə əməkdar artist Gülşad Baxşıyeva, Sevincəliyeva, Talih Yüzbəyev və s. rolları bölüşdürüblər. Filmin rejissoru İmin Muradov, operator Rauf Qurbanəliyev, ssenari müəllifi Nicat Dadaşovdur. Amma ümumiyyətlə qeyd eləsə, filmdə xaricdən gələn bilim ustaları da çalışıb. Hansılar ki, Gülzar xanımın və Rüstəm Cəbrayılovun müxtəlif yaş dövrlərdə dəyişməsini təmin ediblər. Bundan başqa, bunu təmin etmək üçün Azərbaycanda ilk dəfə müəyyən qrafik elementlərdən istifadə etmişik. Film artıq kinoteatrlarda yayıma çıxır. Bir peşəkar prodüser kimi gözləntiləriniz nədir? Yəni, bu motivdə, bu mövzuda çəkilmiş bir filmdən ölkə yayımından nə gözləyirsiniz? Kassa ilə bağlı ilkin proqnozunuz varmı? Bizim komandanın bundan öncə çəkdiyi Qaynana 2018 filmi həmin ilin ən çox satan filmi olmuşdu statistik olaraq və bu bizim üçün sevindirici bir göstərici idi. Səmimi söyləyim ki, mən statistik belə deyək, yüksək göstəricilərə iddialı deyiləm, amma ümidliyəm ki, bu janrda olan digər filmlərdən daha yüksək nəticə göstərəcək. Təəssüflər olsun ki, Azərbaycan kinoprokatında əsasən komediyalara baxılır, amma biz bu filmin belə deyək, kino marketing tərəfini elə düşünürəm ki, peşəkar qurmuşuq və insanları maraqlandıra bilmişik. O tərəfdən də ümid edirəm ki, adəti belə deyək, bir həftədən sonra kinoprokatdan çıxma halı ilə üz-üzə qalmayacaq. Hüseyin müəllim, indi dünyada stream servislər dəbdədir. Bu pandemiyanın bizə qazandırdığı yeni bir imkandır. Filmi gələcəkdə nüfuzlu stream servislərdə yerləşdirmək barədə planlarınız varmı? Yəni, yerli səviyyədə aydın məsələdir ki, stream servisimiz demək olar ki, yoxdur. Bəs beynəlxalq miqyasda bunu həyata keçirəcəksizmi? Mən sizə söylədiyim kimi, bizim film sahəsindəki fəaliyyətimiz strateji planlaşdırılır. Məsələn, bu il bizim bir filmimiz çıxacaq Nazim Mətləbdən sonra o bütün MDB ölkələri prokatına nümayiş olunacaq. Eləcə də bu filmi biz bir çox ölkələrdə nümayiş etdirməyi nəzərdə tutmuşuq. Yəni, bu festival nümayişləri ola bilər, bu hansısa bir görüşlərdə ola bilər müxtəlif dillərdə, eləcə də internet resurslarında. Onu qeyd edeyim ki, artıq filmi Azərbaycan televiziyası, dövlət televiziyası alıb, bu özü də bir yaxşı bir təcrübədir, yayın hüququnu alıb. Prokatdan çıxdıqdan bir müddət sonra Azərbaycan televiziyasında da tamaşaçılar filmi izləyə biləcəklər. Hüseyin müəllim, ümid edirik ki, yaxın vaxtlarda sizinlə studiyamızda geniş bir söhbət aparacaq. Həm bütün layihələriniz, həm də rəhbərlik etdiyiniz Caspian Media Holding barəsində də təşəkkür edirəm sizə. Çox sağ olun, çox minnətdaram. Sizə də işlərinizdə uğurlar arzulayıram.